İranda benzin qiymətinin artması ardından müxtəlif vilayətlərdə baş qaldıran kütləvi aksiyalarda yüzlərlə vətəndaş nəzarət altına alınıb. Polis və hərbi qüvvələrin tətbiq etdiyi zorakılıqlar bəzi şəhərlərdə bir neçə etirazçının ölümü ilə nəticələnib. Kanal 13 bununla bağlı eksklüziv görüntülər əldə edib. Həmin görüntüləri təqdim edirik. زنده شیراز Son məlumata görə, 3 gün ərzində ayrı-ayrı şəhərlər üzrə həyatını itirən etirazçıların sayı artıq 150-yə çatır. Belə ki, Bəhbəhanda 10, Cavanrudda 15, Kirmanşahda 16, Məhşəhirdə 24, Çahardangidə 10 və tam dəqiqləşdirilməmiş məlumata görə Şəhər Səhrada 20 nəfər etirazçı həyatını itirib. Mənzidə ustadılar.